Belirlikle Avrupa'nın en popüler mantık seçilmesi uğruna geçirilen yeni alışamaklı müsabakasının ikinci yarı final mehanesi geride kaldı. Yarı finalda derhal sonra geçirilen metbah kampansında finala vesile kazanan 10 ülke temsilciler 3 katmadan çıkış artıcılıklarını müeyyen ettiler. Finala vesile kazanan infaçılar təəssüratlarını bölüşdülər. Məlum oldu ki, mayın 10-da keçiriləcək final konsertində İsveçrə, Polşa, Rumıniya, Norveç, Yunanistan, Belarus 1-ci, Sloveniya, Malta, Finlandiya isə 2-ci hissədə çıxış edəcəklər. Müsabiqənin 2-ci yarım finalı dünyanın 45-ə yaxın ölkəsində televiziya ilə canlı yayımlanıb. Müsabiqənin finalı Bakı vaxtı ilə gecə saat 12-də keçiriləcək. Sevinç İskəndərova, Anar Rzayev, Arzum Nuruşzadə, Azərtac.